Sabahınız xeyir olsun. Xırdalanda yanğın söndürmə məntəqəsinə yaxın məsafədə ən ucuz evlərdən birini çəkib təqdim edirik sizlərə. Kirayədən canını qurtarmaq istəyənlər üçün əla fürsətdir. Qiymət isə 13.500 manata təklif olunur. Qeyd edim ki, evin həyəti yoxdur və kosmetik işlərdə müəyyən qədər ehtiyac var. Mətbəx hissəni görürsünüz və sonda sanuzel. Belə, evimiz bu qədər. Bir daha qeyd edim, 13.500 manata təklif olunur. Gəlib yerində də baxa bilərsiniz. Təşəkkürlər.